Men Qadir Berdiyeva Sarunoz, hozirda Data o'quv markazini ofis dasturlarida ishlash kursunda o'qib yuribman. Kursunu başlaşımın səbəbi mən gələcəkdə şu bankdə işləş niyyətim var. Şun üçün bu oku kursunu tələdim. Mən Data Oku Mərkəzini birinci bolub IELTS-ci ustazımla eşitgən mən umana birini təfsir etgən. Başda şöyrü zor, yaxşı okuduçuları köp şöyrünü, məsələn, deyib mağa şöyrünü təfsir etgəllə. Yəni, şu Ürgənçdə nömer adın deyib tam. Birinci Oku mərkəz, texnologiya, yəni IT boyunca. Şun üçün həm, şöyrək qızıqış uyğandı da mən bu oku mərkəzini təllədim. Bizəni ustazımız Timurbek Mədrəximov özü. O bizəni bir ay davamında Word dəsturu boyunca bilimlərini verdi. Məsələn, bizəni ofis dəsturlarda işləş kursu boğadı üçün, məsələn, bir dərsdə qararlarını, yazışını, yəni Word doğru özündə internetdən məsələn bir rəsimlə kərək buluşu mümkün olanı köçürüb alamız, kin kararlarını yazışını öyrənəmiz, qaysı şriftdə boladı o kararla, məsələn ya dokumentlərini aşılan hüccət ləblə işləşdi ki, biografiya azığı birinci növbətdə iş gəkirişdə soraladığan avtobiografiya məsələn, onam yazışını öyrəndik, məsələn, xoşura edib, aşılın zamanəvi stildə yazışını öyrətdi bizə. Mənim maqsadım, birincisi şu həyatda öz urnuma eyəb olur. İkincisi, mən işi datada işləş niyyətim var. Yəni, mən bu kursdan ki, buğalteriya xüsabatı kursundan okub çıxacaqma. Mənim niyyətim şu. Nəçin deyəsə bir, madım yaqdı. Məsələn, bizə dərs davamında başqa kurslara barsaq, məsələn, zirik işimiz mümkün, başqa illədə. Ləkin, bir də, mən zirikim mən, ləkin, 3 sət oladı, ləkin, neçə etib ötkəndən bilməz, məsələn, 3 sətdən. Mən deyə, adam xarqqam idi. Muxdur, şunun, mən iş qılıb yaqadı, həmməkə.